Zeytun bağları yağı, təbiətimizin sovqatı. Cinsi münasibətdən kişi və qadının həzz alması xoşbəxt evliliyin təməldaşıdır. Vaginizm xəstəliyi isə cinsi münasibət zamanı qadının bu vəziyyəti imkansız hala gətirməsidir. Yəni, vaginizm xəstəliyi qadında cinsi münasibətə istəksizlik yaradır. Bu xəstəliyi tutulanlar cinsi münasibətdən heç bir şəkildə zövq almırlar. Bəs vaginizm xəstəliyi nədən yaranır? Videomuzda bunu biləcəksiniz. Dəyərli izləyicilər, siz Sağlam Qadın kanalındasınız. Bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi və yaxın rəfiqələrinizlə bölüşməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Həkimlər bildirirlər ki, xəstəliyin aktual səbəblərindən biri də fobiyalardır. İkinci səbəb olaraq isə əsas nevrozluqdur. Fobiyaların müxtəlif növləri var. Məsələn, xanım sevmədiyi adamla nişanlanır və bundan sonra gələcəyindən qorxmağa başlayır. Bu zaman evləndikdən sonra vaginizm yarana bilər. Müşahidə edilən əksər səbəblərdən biri də toy gecəsidir. Bakirəliyin itməsi, toy gecəsi qorxusu vaginizmə səbəb olur. Bu xanımda şüuraltı qorxu yaradır. Bundan əlavə, uşaq vaxtı alınan travma, zorlanma, cinsi əlaqəyə məcbur edilmə halları da qadında bu xəstəliyin yaranmasına səbəb olan əsas əlamətlər sırasındadır. Çox vaxt qadınlar ginekoloqa gedir, amma psixoloqa getmir. Və ya əksinə, psixoloqa gedir və fayda görmür. Qadınlar bilmənalı olaraq bilməlidirlər ki, bu xəstəlik psixoloq, ginekoloq, hətta ehtiyac duyularsa, uroloqla paralel aparılmalıdır. Düzgün seçilmiş müalicə metodu ilə bu xəstəliyə qalib gəlmək mümkündür. Sağalma müddəti travmadan asılı olaraq 2-5 günə, yaxud da bir neçə aya çəkə bilər. Bu, orqanizmdən və xəstəliyin əsas səbəbindən asılıdır. Belə dostlar, bugünlük də bizdən bu qədər. Bu cür videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi və Sağlam Qadın kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.